Gələcəkdə Azərbaycanda da bankomatların vətəndaşlara qəpik qaytarması mümkün ola bilər. Bunun Litvanın BS2 şirkətinin direktor müavini Kiril Osiannikov deyib. O qeyd edib ki, bu artıq dünya təcrübəsində istifadə edilir. Bu barədə məhen layihələr var və Azərbaycanda da Kommersiya bankları və ya Mərkəzi Bank mövzulu ilə bağlı müraciət etsə, bunu ölkəmizdə də tətbiq etməyə yol var. Biz 90-ci illərin ortalarından Azərbaycandakı banklarla əməkdaşlıq edirik. İstəyirəm ki, Azərbaycanda bank sahəsi daha texnoloji, proaktiv, effektiv, şəffaf və tələbəss olsun. Bankomatlarla bağlı təkliflər bizim sifarişçilərimizdən asıldır. İstənilən mövzu ilə bağlı təklif irəli sürüldükdə, biz onun texnoloji baxımdan mümkünlüyünü təşkil edirik. Azərbaycanda yerləşən bir çox bankomatlar bizim şirkətə məxsusdur. Xatırladaq ki, bu il yanvarın 1-inə Azərbaycandakı bankomatların sayı illik müqayisədə 3.1% artaraq 2997 ədədə çatdı. Onlardan 1565 ədədi Bakıda quraşdırılıb.